Bu günlərdə paytaxt sakinləri arasında 2013-cü ilin adamı kimdir adlı sorğu keçirdik. Sorğuda iştirak edənlər arasında bir nəfərin dedikləri maraqla qarşılandığından həmin şəxsin müsahibəsini tam şəkildə sizə təqdim edirik. 70. Belə də ilin adamı nə deyim, kimsə nə səh eləyə idi millət üçün seçəydi. Millətin heç kimini çıxdını eləmirəm. Xalqla yundur. Heç olmasa pensiyaları bir 70%, 80% qaldırsa idi prezidenti seçərdim ki, cəmaət dolanardı. Rüşvətin qabaq alınsı idi, yenə də kimisə seçməy olardı. Amma özünüz görürsüz, belə acınacaqlı bir vaxtda təhsildə dəyişiklik yox, təvabətdə yox, elmində yox. Ətalət də Azərbaycanda. Ətalət olan yerdə də elin adamı kimi seçməy olardı. Ki. İrəlləyiş olan yerdə seçə bilərsən. Qarabağ alınardı, kimisə seçərdi. Bu boyda fəciətlər, bu boyda neqativin qabağında ilin adamı gülünc olar bəs. İlin adamı kiməsə desək. Mən Azərbaycanda elə bir adam görmürəm. Bəlkə mən pesimistəm, bax o optimist kimi sizə taparsınız seçərəm. Amma fakt iki budur ki, bizsiz hər şey o göstərmək üçündür. Hər şey harasa göstərir ki, bizdə hər şey yaxşıdır. Əgər əşədmi istifse sə demisə o əsəri vaxtın xatirəsidir. O biz göstəririk bütün dünya çəz Azərbaycan da hər şey yaxşıdır. Binalar tikirik, yollar çəkirik, onu edirik, bunu edirik. Amma daxildən baxanda bunların hamısının arxasında durur korrupsiya, oğurluq, xalqın çətin vəziyyəti. Binaları tikirik kimin pulu? Bu xalqdan oğurlanan pulun, neftin puluna. O neftin pulundan amma yetim Yusra İnternatlarda yetim evlərində qalan uşaqlara, xəstəxanalarda, elə Qaraqay əlillərinə və yaxud başqa xəstələrə nə verilir? 127 manat ikinci qrup əlil pulu alır. 127 manatla bizim hansısa bir nazirimiz bir ay dolana bilər. Gəlin belə. Bir. O nazir bu xalqa xidmət etmək üçün seçilib də. Amma o nazir xalqın qanun içindədir axı. Nazir balalar 127 manatla dolana bilər. Bilirsiniz, həqiqətə gedəndə çoxdur. Elə göstərək ki, biz harda-sa nəsə Elədir, kimin puluna elədir. Neftin puluna, qazın puluna, iqtisadiyyata baxaq və yaxud apteklərə baxaq. Dərmanlar gəlir Azərbaycanın su qiymətini, amma satılır 300, 500, 800 faiz yuxarı qiymətlə. Cəmaət alır, söyə-söyə çıxır. Çoxu da heç ala bilmir. Xəstəl uzanıb evdədirsən, Kəbala müalicə olun deyir, neyə müalicə olunum? Xəstəxanaya gedirsən, rüşvətdir. Həkimə deyirsən, niyə rüşvət alırsan? Deyir ki, maaşımı versin, normal mən rüşvət almayım. Bəs bu hərmsə də bir-birinə bağlı gedir. Amma biz deyirik ki, ilin adamını seçək, kimin seçək? Yaxşı, çıxaq tərifli, qışqıraq yaşasın, yaşasın. Kim yaşasın? Nəyə görə yaşasın? Və belədir. İndi mən bir hissəsini dedim problemlərin.